Laçının Əhmədli kəndidir. Əhmədli kəndindən qalxacağıq, hələ üz yuxarıdayıq, haradayıq bilmirəm. İnşallah getdiksən çəkəcəm. Laçının Uza dağları. Qabaqda görürsən bak. Bu dağda inşallah bizim postlar olacaq. Azərbaycan bayrağı dalğalanacaq. İskender olacaq inşallah. Hələ ki gedirik. Qarlı yollar, buzlu yollar. Qabaqda da bir kənd var hələ. İnşallah gedir görürük ona kəndidir. Bak. Gözəlliyə bak. Allahım sənə çox şükürlər olsun. Allah. Gəldik Laçına da ayağımızda. Laçımızı da görürük. Laçın zamanı. Laçın zamanı. Gəlmi. Bu sevinci inşallah bu yaxınlarda sizə də qismət olacaq. Bak bak bak. Görürsən bak. O da inşallah. O da bizimdir. Bak bak o posta biz olacağız. Mən bilən bak oraya qırdılar. İnşallah gedik də görək hərəm. Qəbir sandığı da burası. Hansı çəkdiyi bilmirəm. Bak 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 buranın qəbir sandığı var. Burada da qəbirlər var. Ofçu, ofçu. Qurban. Vəliyev İsmail. Allah, Allah dağlara, Qarabağ, Qarabağ. Sevincimin həddi yoxdur, and olsun Allah'a. Nə qədər sevindim, ilahi. Bunu bu günü inan Allah'a o qədər adamlar arzuluyordu ki gələ onlar da burada iştirak edir ama çoxlarına qismət olmadı, mənə qismət oldu. Ona görə Allah'ımdan çox razıyam, o qədər razıyam Allah. Laçının dağları, Laçının qarı. Hansı kənddir Allah bilmirəm, yəqin də baxa bilər inşallah. Plakatı vurarıq. Bax oca zirvədə inşallah gecələr post özüm deyən azın. Bak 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 biz orada. Laçın rayonu Minkən kəndidir bak bura gəldik. Bak bura Minkənin ərazisi. Gəldik, qarda girdik. Minkətlilər gəlmi, kəndinizə gəl. Abdüləli gəl. Sağ ol qardaş, ver. Görsən mi bir ekran? Ne bir yolda? Min kəndlilər. Bakın evinize. Məhşur Laçının Minkən kəndi. Məhşur kəndi kəndi. Burada da gid oğullar çoxdur. Oğlum qatlaya bilməyəcək oğlumdan çoxdur. Gəlin kəndinizə, elinizə, obanızə. İnşallah üzü yaza gələrsiniz.